bizim festivalin sponsoru, yegane sponsoru Xeyriyyə Cəmiyyətinin sədri Gülağa Gənbəli. Mən ne edirəmsə, bunu vətən naminə, Azərbaycan xalqının intellektinin mənəviyyatını istənməsi naminə və cənab prezidentimiz İlham Əliyevin imicinin dünyada ucalması naminə Azərbaycan himninin bütün dünyada səslənməsi naminədir. Mən gözləyirəm ki, Azərbaycan qanunsu bir namuslu, ləyaqətli qız, şərəfli kişi, şahmatçı Azərbaycana dünya şahmatçısını gətirəcək. Rəhmətli prezidentimiz, dahi də ölməz rəhbərimiz Heydər Əliyevin arzusunu yerinə yetirəcək. Çünki siz çox gözəl bilirsiniz ki, Kasparov siyasi oyunların qurbanı olub Azərbaycanı tərk edəndən sonra rəhmətli prezident Heydər Əliyevin çəkdiyi zəhmət onlar çox əziyyət verir ki, o qədər Kasparovla əziyyət çəkdi, amma o vətəni tərk etdi, Azərbaycan bayrağı altında oynamadı. Ona görə mən bugün arzu edərdim ki, biz Azərbaycana dünya şahmatçısını gətirək və həmən şahmatçıya mən bax bu yarım milyonlu qaramanı bağışlamağa hazıram. Bugünkü yarışda birinci, ikinci, üçüncü yeri tutan şahmatçılar bütün onların məsələləri sosial olunacaq, avia biletləri də alınacaq və kimsə də yüksək səviyyədə burada təmin olunacaq və həmçinin birinci yerə çıxan şahmatçı 1500 dollar gələn günü sırası o podiumdan əlavə olaraq 1500 dollar alacaq premiya indi keçilən yarışda qalib gəldiyinə görə. İkinci yerə tutan şahmatçı 1000 dollar, üçüncü yerə tutan şahmatçıya 500 dollar əlavə olaraq plus hesabların 1-2000 dollara yaxın minimum çıxacaq onların xərci. Deməli, bu orta hesabla 3500, 3000 və 2500 dollar demək siz bu gün onu qazana bilərsiniz. Ancaq mənim Allah-u Teala'dan arzum odur ki, biz şahmat taxtası arxasında bir-birimizlə mübarizə aparaq. Amma həyatda isə bir-birimizi sevək, can deyib, can eşlək və cənab prezidentimiz İlham Əliyevin ətrafında sırf birləşib, onun Heydər Əliyevin bizə miras qoyub getdiyi, biz qoyub getdiyi İlham Əliyevi qoruyaq və ona kömək olaq. Bu yolda sizə qurban edirəm.